İzləyicilər, hər vaxtınız xeyir. Sizə bu günləri tam mülkiyyət çıxarışlı, içi dolu 3 otaqdan ibarət ev çəkib təqdim edirəm. Bu evimizin həyətidir. Belə bir həyəti var. Burada patoloq tökülüb. Bunu apşivka ilə təzədən 1-2 günə taxta apşivka ilə təmir olunacaq, super təmir veriləcək. Və burada kombisidir. Kürsülüdür, qoşadaşdır hər tərəfi. İnsan daxil olaq evin içərisinə. Bu evimizin koridor hissəsidir. Sağda belə bir qonaq otağıdır, kondisioner, televizor, divan. Bütün nə görürsünüz, hər şey evin içində qalmaq şərti ilə. Nüstür, pərdə. Solda isə mətbəxdir. Mətbəx mebeli, paltar yuyan, xaladeni, nə görürsünüz yenə deyirəm, stol, stul, hər şey evin içərisində qalmaq şərti ilə. Burada isə ikinci yataq otağıdır. Belə bir iki dənə kravat, bütün əşyalar təzədir. Şifaneridir. Verin, hamısı təzədir, pərdəsi, bütün, yəni ev tam əşyalı, hər bir əşyası da təzə. Təsəvvürlə istifadə olunmuyor. Bu da üçüncü yataq otağıdır, belə bir yataq otağıdır. Burada da iki dənə kravatdır. Burada şifaneridir. Bütün hamısı təzə işlənməyib. Noldan alınıb yığılıbdır. Evimiz tam mülkiyyət çıxarışlı bir evdir. Nömrəni aşağıda qeyd edəcəyik. Əlaqə saxlaya bilərsiniz. Burada da sanuzeldir. Belə bir sanuzeldir. Evimiz tam mülkiyyət çıxarışlı bir evdir. 596 marşrutundan 200 metr, 250 metr məsafədə yerləşir. Evimizin qiymətini 79 min deyirik. Real alıcıya aşağı yeri var. Sağ olun, Allah'a emanet.